Bakıda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza Ziya Binyadov prospektində qeydə alınıb. Belə ki, idarəetməni itirən Toyota Prius markalı avtomobilin sürücüsü yolu keçmək istəyən orta yaşlı kişini vurub. Nəticədə şəxsiyyəti hələlik məlum olmayan kişi hadisə yerində ölüb. Avtoqəzanın qeydə alındığı əraziyə polis əməkdaşları cəlb edilib. Hadisəni törədən minik vasitəsinin sürücüsü saxlanılıb. Avtomobil cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.